Lirikin Uzun Ömürlülər Muzeyi. Muzeyin direktoru Dilara xanımın verdiği məlumata görə, bura 1991-ci ildən fəaliyyət göstərir. Yeni bina 2010-cu ildə tikilib. Burada 1100-dən çox eksponat var. Muzeyin heç bir yerdə bənzəri yoxdur. Burada 100 ildən çox yaşayan, Lirikin tarixinə düşmüş insanların şəxsi əşyaları, geyimləri, onlara yazılan məktublar, tarixi sənədlər, fotoşəkillər, onların əl işləri kimi maraqlı eksponatlar toplanıb. Muzeydə 150 yaşlı Mahmud Eyvazov, 145 yaşlı Məcid Ağayev, 134 yaşlı Məhbubə Fətullayeva və digər uzun ömürlər haqqında stendlər var. Bu uzun ömürlərdən biri də Guinness-in rekordlar kitabına düşüb. Söhbət 168 il yaşamış Şirəli Müslümovdan gedir. Bu stenddə sərgilənənlər Şirəli babanın şəxsi əşyalarıdır. Şirəli babanın papağı muzeydə saxlanılır. Bu insanların şəkillərinə baxanda üzlərindəki nuru açıq-aydın hiss etmək olur. Sözün həqiqi mənasında müdrik insan təsiri bağışlayırlar.